Xoş gördük, hörmətli futbol sevərlər. Unibank Premier Ligasında fasilə sona çatdı və futbol saatı öz fəaliyyətinə başladı. Amma bizim verişimizin heyətində müəyyən dəyişikliklər olub, belə o barədə sizə məlumat verim. Urfan Məmmədli həmişəki kimi verişdə qalıb və jurnalist olaraq yenə öz bacarığını nümayiş etdirəcək. Hakimlərlə bağlı müzakirələr çox olurdu və tənqidlərimiz də kifayət qədər çox idi və ona görə Hakimlər Komitəsinin sədri Xəqani Məmmədov bundan sonra verişimizdə ekspert qismində çıxış eləyəcək və hakimlərin bu vaxtda səhvlərə izah tapmağa çalışacaq. Və təcrübəli futbolçumuz Aslan Kərimov, Qarabağın heyətində uzun illərdir çıxış eləyən Aslan Kərimov bundan sonra bizim studiyada ekspert qismində dəvət alacaq. Canlı bir oyunuydu. Yani azarkeşler hem tribunada hem televizyon karşısında daha çok heyecanlandılar. Gol epizodlarını gördüler. Yani heyecan geçirdiler. Yani bu futbolun necə deyim, bir sevincidir. Yani azarkeşler daha çok belli oyunları görmek istiyorlar. Neyin ki komandalar məşqçilərin gördüyü kimi taktiki düzüş düzgün olsun, komandanın dediği şeyleri daha çox yerinə yetirsin. Yani onu azarkeşlər görmür. Bu bir mənim bu o epizodlardan sonra mənə çox məktublar gəlmişdi. Hər kəs də məni tənqid edirdi. Ümumiyyətlə çox tənqid edirlər. Hə, çox tənqid edirlər mənə ki, burada siz danışa eləmirsiniz. Affan tərəfini saxlayırsınız, hakimlərin tərəfini. Allah'a şükür ki, Xəqani müəllim burada bugündən sonra Xəqani müəllim öz müdafiə eləyər. Mən də Xəqani müəllim. Bilirsiniz, mən deyim. Üzr istəyirəm, amma mənə məktubda bir məktub yazmışdı. Həmkarlarımdan idi. Qəzet yazarı, özü də hamımızın hörmət elədiyimiz qələminə də, vətəndaş mövqeyinə də hörmət elədiyimiz adını çəkmirəm. Bir kolleqam idi. Mənə yazıb ki, mənə yazmır daha doğrusu. Elə qəzetdə yazmışdı ki, hamıya bəllidir ki, top ələ dəyərsə və topun istiqamətini dəyişərsə, yox, qaydalarda belə bir bənd var ki, top ələ dəyib, topun istiqamətini dəyişərsə, bu bir mənalı şəkildə penaltidir. Mən də götürdüm, həmin adama məktub yazdım ki, hər kəsə bəllidir bu bənd, mən bilmirəm. O bəndi mənə yazın, mən gedim üzr istəyim televizorda. İndi qaydanı bilmirsə, nə olsa danışır. Bəli, indi yenidən indi ekranlara gələcək həmin epizod. Urfan müəllim, təxminən izləyə bildiniz. İstəyirsiniz ya birinci Aslan öz mövqeyini bildirsin. Aslan, buyur. Bu mövqeyi bildirməmişdən əvvəl mən məsələn, yəni mənim şəxsi görüntümə görə bu daha da yavaş göstərirlər burada. Oyunçu ayağı təmas eləyir rəqib oyunçusuna. Yəni Xəqani müəllim də yanımızdadır. Mənə belə gəlir ki, əgər hər hansı bir təmas varsa, ayağını topa atmaq istəyirsənsə, rəqibin ayağına vurursansa, bu foldur. Yəni mənim görüntümə görə bu 11 metrlik cərimədir, amma yəni hakim bunu gördü, vermədi demək qeyri-mümkündür. Çünki bu çox sürətli bir epizod olur. Yəni arxası fikir versəz, yəni hakim çox güman ki, arxa tərəfdə olur. Yəni bunu görmək bir balaca çətin olur. Amma belə baxdıqda, məsələn mən oyunda olsaydım və bu epizodu belə çəkib göstərsəydilər, təbii ki, penal vermək lazımdır. Xəqani müəllim. Hər iki epizodla bağlı. Buyurun. Deməli, hər Nasımovun yıxıldığı həmin epizodlarda siz, mən bir şey diqqətinizi yönətmək istəyirəm. Hakimin tutduğu mövqeyi diqqət yetirin. Hər iki epizodda hakimin mövqeyi idealdır. Yəni, hakim hər iki epizodu çox yaxşı görür və üstünlüyü hər halda biz hakimə verməliyik. İstər birinci epizodlarda, istər ikinci epizodda. Bəli, bildiyiniz kimi FIFA-nın 975 nömrəli sirkulyar məktubu var. Yəni, bu oyunun video görüntüləri ilə bağlı. Yəni, oyunun video görüntüsü əsas sənət kimi qəbul olunmur. Çünki bir kameradan çəkilən epizodda tamamilə başqa bir şey görürsən. Digər kamera ilə çəkilən görüntü tamamilə başqa. Məsələn, bizim indi baxdığımız epizodlarda, bax bu kamera ilə çəkilən epizodlarda 11 metrlik cərimə zərbəsidir. Bax, konkret bu ikinci epizod. Amma diqqət yetirin. Müdafiəçinin ayaqlarına bir də baxın, xahiş edirəm diqqətlə. Yəni, müdafiəçinin rəqibə qarşı kobudluq oynamaq məqsədi varmı? Gördünüz? Müdafiəçi necə dayanmışdı, elə də qaldı. Bilirsiniz, Xəqani müəllim, mən nəyə demək istəyirəm? Kobud oynamaq istəmir. Təbii ki, mən də cərimə meydançasında müdafiəçi oynadığım zaman cərimə meydançasında kobud oynamaq istəmirəm. Heç kim istəməz. Topu, ayağını topa tərəf atmaq istəyirsən, hücumçu bizdən cəld olaraq topu çəkir, sənin ayağın dəyər hücumçunun və diqqət edirin, toxunur mu ona? Məncə toxunur, yəni mən gördüyüm qədər, yəni birinci epizodda, bu epizod uzaqdır biraz. Bu iş görüntünün sizə başqa rakursdan görüntüsü var mı? Var, 5 rakursdan. Dəyir mi, dəyir mi? Baxmışıq, bilirsiniz, yer edirin, biz video görüntünü sənət kimi qəbul eləmək. O, yox, mən sənət kimi demirəm. Bax, bu rakursdan, bax, konkret bu rakursdan baxanda 11 metrlik görünmür.
Siz qayda ümumiyyətlə düzgün deyə bilərsiniz ki, yəni sənəd kimi götürməyin. Amma razılaşın ki, istər Türkiyədə, istər Rusiyada, bütün ölkələrdə bu praktika var ki, verilişlərdə həmin o video təkrarlara baxıb müəyyən fikir yürüdürlər. Bilmem, qayda nə qədər dəqiqdir, səhvdir, düzdür, amma hər halda belə bir təcrübə var. Və biz bundan istifadə edirsə, siz burada... hakim nəzərə alır köbudluq edən futbolçunun, ümumiyyətlə müdafiə olunan oyunçunun məqsədi. Məqsədi var mı rəqibə qarşı köbud oynasın və yaxud da ki, onu yıxsın? Qanım müəllim dedi ki, Bakı kimi bir komandanın altılığa düşməməsi faciə olar. Amma mən deyirəm ki, Bakı kimi bir komandanın altılığa düşməməsinin heç bir faciəsi olmaz. Əslində, Bakının ora düşməməsi Azərbaycan futbolunun xeyrini olar. Çünki bu qədər xəş dökülən bir komandanın altılıqdan kənarda qalması rəhbərliyi düşünməyə məcbur edir. Amma razılaşın ki, baxın, ötən mövsümün elə dramatik qutarmasının ən bariz səbəbkarı Bakı idi. O, altılıqdakıların heç bir Bakıdan geri qalan komanda olmayacaq. Və artıq Bakının rəhbərliyi düşünüb ki, bugün bu addımları atıb, Şeferi çətinlik də olsa yola sala bilirlər. Yadınızdadır, GD Neftçini nə günə qoymuşdursa, Şeferi də Bakını o günə qoydu. Və məcbur oldular, axırı Şeferi yola saldılar. Təsəvvür, Bakı olmasa Qəbələ çöldə, Qəbələ çöldə çox işlər görülür, amma İndi kimsə altı çöldə qalmalıdır. Kimsə qalmalıdır altılıqdan. Faciə deyir Bakının qalması. Valla nə deyək, hər halda Bakı altılığa, ilk altılığa məncə rəng qatardı. O güclü düşsün altılığa. Məncə rəng qatardı. Yəni, doğrudan da şəhərə ehtiyac yoxdur. Yəni, mən hesab edirəm ki, ümumiyyətlə belə bir epizodu efirə çartmaq nə dərəcədə düzdür. Yəni, burada adi mübarizədir. Top orunda iki futbolçunun mübarizəsi. Hər halda gəlib belə danışaqda. Yəni, efirə çıxartmaq lazımdır. Nəyə görə lazımdır? Bunu siz ispatlaya da bilərəm. Çünki meydançadan mən də izləyəndə anı epizodda gəlib gözümdən yayına bilər. Amma azarkeşlər oturub verişimizi gözləyirlər ki, həmin onlara qaranlıq qalan məqamlara özləri üçün aydınlıq gətirsinlər və biz göstəriyəm görür ki, ya var ya yoxdur. Hər halda məncə burada qüsurlu bir şey yoxdur.